Maşallah. Lan bak beni sen onu alayım. Al dostlar. Baba da pay olmaz da. Kimindi bunlar? Kaşık masası yaptı. Ha kaşık zil garadılar ha. Zil garadılar ha. Bu çi balandı be. 10 manatdan. Bundan uçuşlarına atardı. Böyle uçurdu sen ya. Neçə olur təxmini ortalama. Hər kəs salamlayıram. Dərman və vitaminlər sizlər üçün ətraflı bir video çəkəcəyik inşallah. Baxın burada. Başlayaq bu böyük dərmanlarımızda. Baxın Tyson firmasının nə işə yarayır? Videonun üzərində də şirkət tərəfindən yazılacaq. Halsızlıq, qırğınlıq, nə bilim, bir çox yemə qarşı iştahsızlıq, qızdırması olan quşlara qiymət 30 manatdır və quşlarda. Dəyərli izləyicilər, burada biraz dərmanların tanıtımı həddindən artıq uzun olub. Uzun olmasının səbəbi də odur ki, bizdən alanlar istifadə qaydasını bilmirlər. Əlimdən gəldiyi qədər burada dərmanlar hamısı bir yerdədir deyə ətraflı məlumat vermişəm. Xahiş edirəm ki, bunu da anlayışla qarşılayasınız və istəyənlər də videonun fırlasınlar qabaqda quş bazarını izləsinlər. Qurmadır, qarın getmədir, ayni ölümdür, tüyük qabartmasıdır və şirkət tərəfdən yenə də dərmanın nə işə yarayır şəkili olacaq, orada baxarsınız və qarın getmə, baş dönmə, baş əsmə iki cür belə dərmanımız var və bir də belə balacası da vardır. Qiymət 15 manat, 35 manat, 50 manatdır. Burada quşlarıca vaksin mən vurdurmuram, yox vaksinin xeyri yoxdur, amma məndən soruşsaz əgər vaksin vurdurmağınız məsləhətidir. Belə bir təbii vaksin də var, quşlara üzərində yazıb 4 gün dalbadal versəz əgər quşunuzu vaksinləmiş olsunuz, qiymət 40 manatdır, Azərbaycanın bütün bölgələrinə də göndərə bilirik. Bu cür nə bir vitaminimiz vardı, qiymət 25 manatdır, Euroatomdur və bunun burada bala hatları vardı, bala quşlara. 12-ci günündən verirsiniz və bütün vitaminlər vardır tərkibində. Sonunda inşallah istifadə edəndən sonra bəhrəsini görəsiniz balalarda və quşlarda, toyuqlarda, bütün qanadlılarda, papuqaylarda göz sulanması vardırsa əgər, yəni güclü göz sulanması, gözdə iltihab vardırsa bundan istifadə edirsiniz. Qiymət 10 manatdır və burada da bu cürünə də göz sulanan da vardı. Biz öz quşumuza da istifadə eləmişik. İnşallah videosunu paylaşacağıq. Bu cürünəsi də vardı 10 manata, 15 manata və bu cürünəsi də vardı göz sulanma. Həm boğaz xırıltı, həm də göz sulanması üçündür. Qiymət 15 manatdır. Və vitamin vardı burada. Vitamin deposu Tekfavit firmasındandır. Çox gözəldir. Qiymət 30 manata və bir 30 manata bu cürünə də bir vitamin. Baxın, həm qızışdırıcı, həm də vitaminli içərisində iki cürdür. Onu da sizlər üçün yaxından göstərək. Baxın, bu cürünədir, bir də bu cürünədir. İkisini qatıb quşlarınıza verirsiniz. Çox gözəl bir vitamindir. Və mənim quşum bala almışam, artıq bala ala bilmirəm. Quş həmin quşlar üçündür. Yəni, cütə getməyən quşlara və yaxud cütə gedib yenə də bala ala bilmirsə həmin quşlaradır. Boğazına tabletki olaraq atırsınız. Bala quşlar üçün 500 ədəddir, 15 manatdır. Yəni, burada baxın, quşların kimmə sulağına qatılır. İndi sizə böyük qabda olan şəkilini də qoyacağım. 30 litr suya gedir, 30 manatdır. Və burada bitə, biriyə qarşı quşların üzərinə damcıladırsınız. 2 damcı. Effektini görəsiniz. Videonu bəyənək, paylaşaq, daha çox insana geçsin inşallah. Bir daha deyirəm, əgər baxdığınız, seçdiyiniz dərmanları biz yenə deyin, ya istəyirsiniz, çox adam deyir ki, gəsəndən məsləhətəcək. Məsəl üçün, göz sulanmasında 2 cür, 3 cür var. Yəni, biz məsləhət olunanları gətirib satırıq. Effekti də çox gözəldir və Azərbaycan bütün bölgələrinə göndərə bilir. Və Nicat qardaşımız da bizdən yanaşı burada üzüklər satır. Yem qablar, məsəl üçün, bu su qabını bizim üçün gətiribdir. Qiymət neçə idi bunda? 5 manatdır qiymət. 5 manatdır. Bunun özəlliyi ona görə mən bunlardan belə deyək məsləhət bilirəm və özüm də bundan inşallah istifadə edəcəm. Məndə bunun balacası idi. Və bundan nəyə görə? Məsəl üçün bunu əliyi salıb içərisinə. İndi daha mənim əlim biraz normativlərdən çox böyükdür da. Nicatın əli girir. Bunu deyək yüksədəsən, aydəbdir. Bunu tez-tez yanı yuya bilərsiniz, içərsiniz.
Bunun məsəl üçün belə böyükləri də var. Bunlar neçədir? Qiymət 8 manatda bunlardır. Bunlar məsəl üçün neçə litr? 7 litr tuturlar. Burada yem qablar, bu cür nə su qabları da vardı. Belə folluqlar da vardı, yem qabıdır. Göyərçin üzükləri, toyuq üzükləri, cillər vardı. Toyuqlar üçün su qabı vardı. Nicat qardaşımız da bunları Azərbaycanın bütün bölgələrinə göndərə bilir. Özü də Biləcərdə qalır. Yəni, ünvan olaraq da Biləcərdə, gəlib oradan da götürə bilərsiniz. Nicatın da nömrəsi 070-685-9947-dir. İstəyənlər əlaqə saxlasınlar və bu üzükləri, su qabları da göndərə bilir Azərbaycanın bütün bölgələrinə. İnşallah istəyənlər əlaqə saxlasınlar. Bir də yaddan çıxıb bu möcüzəmiz bizim. Bu möcüzəni də sizlər üçün göstərək və hansı quşlara necə effekti var videonun üzərinə də yerləşdirəcəyim inşallah baxarsınız. Deməli bu 1 quşa 1 milliqram gedir. İnsulin iynəsinin 1/10 gedir və müalicə müddəti də 3-5 gündür nə işə yarayır və qutunun üzərində yazılanları sizə deyim və effekti də çox gözəldir. Çünki çox adam istifadə edir və TikTok səhifəsində də paylaşıb. Onlara da buradan təşəkkürümü bildirirəm. Xırıltıdır, vıq-vıqdır, boğazda olan bəlğəmdir, göz nəfəsdir, sallabaşlı qanat tutulması, ayaq tutulması və bir də ur. Yəni, ən çox deyənlər var, urun ümumiyyətcə yoxudur dərmanı və yaxud müalicəsi. Yəni, urun bölgəsinə 1 milliqram 3 gün vurursan, effekti görəsiz, qiymət 20 manatdır. Hamı ağ quyruqlar. Bütün 80 manat. Bu pavlinlər? Pavlinlər 90. Bütün 30 manat. Boyuncildi 30 manat. Boyuncildi. Əbrəş balı 10 manat. Əbrəş balı 10 manat. Bazar olsunlardır. Sağ olun. Lüfət çiğin quşlarıdır. Hər qiyməti olur da quşlar olur. Verin Rami. Pazarı da sizlər üçün göstərək maşallah olsun. Pazar hərəkətlidir. Keçək sizlər üçün bir gözəl bir video çəkiliş edək. Videonu dayandırmıram. Papuqaylar da olur. Şu qiymət neçədir bunlar da? 25 manat, hamısını götürsən 30 manat. Qadar olsun. Kirpi. Neçədir o? Qiymət çirpi. 70 manat. Bir dənədir də, ha? Çink? 30 manat. Erkək dedikidir o? Erkək dedikidir. Mayadır. Erkək dedikidir. Mən quşbaz dəyirəm, əbəylər. Keçən videoda demişəm, hər videoda demək istəmirəm. Biri deyir, nişanın səsləyini. Sən bax. Yani sen bilirsen, ben nişanın sesledim, sen görürsün. Yakabin neçədir? 25 manat. 25 manat. Pazar olsun dedi. Bu nömrə demək istəyirsən? 070. 213. Neçə? 213. 213. 79. 79. 79. 79. Pazar olsun dedi. Necəsən hadi? Qiymətlər neçədir? 5 manatdan 10 manata qalır. Bu mor neçəyədir? 10 manat. 10 manata. Bu karalar? Karalar 7 manat. Hazır olsun dedi. Evet, görürüm ki, mesela ben çeşilik edeyimde kimse yavaşça aralı çeşilir. Da onunla bir şey soruşmam. Çünkü o kıymet de demeyecek, ömre de demeyecek. Sağ ol, sana etsin. Qiymət neçədir ki? Göy, bir dənəsi 50 manat, ha? Ya cütü? 50 manat. Bu boynu zilli? 30 manat. Pazar olsun ki. Bununla. Ay, bəki! Boşun geldi, boşun. Lan bak beni sen onları değil. Al boşver. Ama pay olmadık. Kimindi bunlar? Daha neçeri değil mi bunlarda? 130 manat.
Pazar olsun ya. Modern İtalya, İtalyan kağlar. Ne kiyade burası? Burası ne kiyade? 15 Mart. Pazar olsun. Modern İtalya. İtalya. Kıymet ne kiyade İtalyanlardan? 10 Mart'tan İtalyan kıymet. Yok, İtalyan'ın mı kıymeti olmadı? Pazar olsun. Doğumlu İtalyan. Ha, TRT kadın. Özün alı değil abi. Öğrenciyiz, öğrenciyiz. Kıymet ne çağırdı bunlar da? Bunda. Kıymet. 10 Mart. 10 Mart. Kırmızı 10 Mart. Ağbaş 15 Mart. Çek. O ne fiyatı? 15 Mart. 15 Mart. Pazar olsun. 10 Mart. 10 Mart. İran. Kafe. Pazar olsun. Öbür. Ve pastayan ne olursa nömre diyebilirsin. Ha, 55. 658. 38. 86. Pazar olsun. Öbür. Sağ ol. Kıymet ne çağırdı? Karabaşlardan. 15 Mart. 15 Mart. Pazar olsun. Bunda bu da 15'ti. Pazar olsun. Köyler 20. Canım, benim için sərbi yoxdur. Ucuzlu quşları da gətirirəm, bahalları da. Eləsi var deyə bahalları şey ancaq. Şeyləri sevmə ama fərqi yoxdur. Yox, dolay quşları da. Hər büdcədə insanlar baxır, bizim edirlər. Qiymət neçədir daha bunlar da? 4 manat. 4 manat, 5 manat. Bazar olsun da. Bunun içində üç tane kəmərgül var, sizlərdir. Kəmərgül, sinir, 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 3 manattan 5 manata kadar. 6 ver atalım. Maşallah. Özellikle yani ha. Hiç kazansız 3 manata maşallah değil. Kurdaşlar ne çiğdi? Bunlar da eyni kıymet. Bunlar da eyni kıymet değil. Kurdaşlar? Burada evreşler var. 7 manattan 8 manattan evlendiler. 7 manat 8 manat. Borcunlar onlar da eğilir. 7-8 manat. 7-8 O kara grup şekilli var ha? Kara grup şekilli 7 manat. 7 manat. Pazar olsun dedi. Size nömre diyebilirsin dedi. 55. 242. 242. 64-68. Pazar olsun dedi. Sen ona kat değme de bir adam. Ben dedim hamısı bu ikisi de da. Abi 2 manatım var. 5 manattan. Boynucullu. 5 manattan. Ne diyorsun? Sen tutmazsan zapar oturdu onu. Ne gördün sen 5 manat. Ne yaparsın? Narahat olma kardeş. Kurdaşlar da 5 manatta. Senin nömrem var diyebilirsin ha? Ha? Nömresi yoktu kardeş. Pazar olsun siz. Evet. Elə yerdə qalanda o istər istəməz gözü çox boğulur başlayır. Salam necəsən? Bunlar nə gedirlər bunlar? Bu Türk taxıllardır, kür rəngli. Gözəldir.
qeyri adi rəhləri var. Telefonda o dərəcədə də düşmür. Hələ bir tane yaxın səsində çəkilir. Qiymət neçə adamlar da? Daha başlayır 15-dən. 15-dən. Pavlinlər 8-ə deyilir. Pavlinlər bir dənə 8-ə? Bir dənəsi 8 manata pavlinlər. Bunlar da səndir? Bunlar 3 manatdan. Bunlar da 3 manatdan. 3 manat dedi? 3 manatdan. Qara quyruq 3 manata. Qoz quyruq 3 manata. Sən bu nömrə deysən de. 77 607 607 00 47. Hə, pazar olsun qardaş. Sağ. Ünvan aradı belə? Buzovna. Buzovna. Hə, yorulmayasın. Qiymət neçədir bunlar da? Bir dənəsi 20 manat. Dayı özü gətirib qıraqdadır. Səssiz, səməsiz. Alverçi də. Sən alverçisən ya belə? Hə, öz quşlardır. Görünür elə. Bunlar neçədir? 50 manat. Zil qaradılar hə. Qaşıq masaq yatırdı. Hə, qəşə zil qaradılar hə. Zil qaradılar hə. Nömrən olacaq elə deyəsən? 050 212 212 422 50 Naxçıvan 50-sindəndir. Naxçıvanısan? Hə. Pazar olsun. Ünvan haradır burada belə? Bina açılır. Bina açılır. Daha qiymət neçədir daha deyə bilirsən? Hə, sağ ol. Neçədir qiymətdə? 10-dan 15-ə qədər. Əbrəş boyun neçədir? 15. 15 man. Keçən səfər biri yazdı. Soruşdun Əbrəş boyun. Quyruğun soruşmadı neçədəndir. Bu əcdahazaddır. Neçə quyruq olsun? Hə, o neçə tükdür Əbrəş boyun? Bunlar 11. Əbrəş boyun, Əbrəş boyun. Bu 14. 14. Soruşdun belə. Daha deyə bilərsən nömrə. 17-dir. Bitdə nömrə. 055. 55. 974. 974. 83, 84. 17 imiş, hə? On beş. Pazar olsun da. Abi ölçen senin evde de var. Varın diyene de. Ha daha diye bak kuş yoktu. Kıymet ne çağırdı daha? Kıymet ne çağırdı bunlar da? Beşe var. Drakon ne çağırdı? Drakon 15 mi? 15 mi? Bu büyük drakon da. Bu mayadır. Pazar olsun. Şurada kaçta olurlar? Kıymet ne çağırdı kaçta olurlar da? Bir tanesi 10 manat. Pazar olsun. Bunlar da sizindir. Sağlandır. Bunlar neçədir belə? 20 gram keçin götürsək aşağıya. Drakon da. Bütün neçə olar bundan belə sonra? Bütün 20 manat sonra. Hazır olsunlar. Salam salam. Necə? Sağ olsun. Necəsiz? Sağ ol. Kıymet neçədir bunlar da? Kıymetler 10'dan başlıyor. 10 manattan başlıyor. Bu kişiler de sindi ya. Aynen. Pazar olsun. Bu çil neçə aydı? Çil 10'dan. Lələkli daha. Əbrəş. Pazar olsun. Bu 15 ya. 15 manat adı. Bu köyler. Bu köyler de değil. Köyler de 10 manat. Çok sağ olun. Ya, burada da köşek. Salam necəsin da? Keyfin anlatardı. Köşek büyük kuşlarda. Neçə yerdə qiymət bunlardır? Başlayır da 10'a,
15'e. 15'e çil. Sütü 80'a. Sütü 80'e. 25'e. 25. 40 manata təkcə da. Hə. 40 manata. İstənin nömrə deyə bilərsiniz. 050 767 34 34 Qadar olsun. Ramin qiymətlər neçədir bunlar da? Bunlar biri 5 manatıdır gəlir. Bir dənəsi 5 manatı. 5 manatı. Elə eləyirlər, ağır eləyirlər, elə qoyurlar. Neçə tüklülər bunlar? 17, 18, 19. 17, 18, 19. Amma burada neçədir qiymətlər? Bu bir 3 manatdandır. Hansı isə biri 3 manatdır. 3 manatdır. Ramin telefon nömrə edə bilirsən? Hə. 051 816 816 21 61. Nəcədir bunlar belə? Pakistandır. Pakistan. Hə, maşallah, hamısı eynisi. Qiymət neçədir bunlar da? 10 manatdan. Bu kişi balandı ba. 10 manatdan. Bundan uçuşlar nətədir? Belə uçurursan ya. Neçə olur təxmini ortalama? 3-4. 3-4 olur. Belə istəyirsən sən nömrə deyə bilərsən. Satış üçün. Hazır olsun. Sən nömrə verməli qardaş. Hə. Hə. Gürcistana salam. Kimə? Nazim babasına salam deyir. Kişi adamsan. İnşallah həftənin ikinci günü. Sağ ol. Dayı necəsən? Sağ ol. Qiymət neçəyidir dayı quşlar da? Ulan necəsən? Sağ ol. Bir 10 saatdən qeydi boynum. Bu boynu güllər neçəyədir? Bunların biri 20 manata. Biri 20 manata. Bu ağlar? Lələkli var ya. Badam lələk. 10 manata. Bu nədir dayı bu? Flamingo. Flamingo. O 20 manat. 20 manat. Sən yığılır birinci dəfə görürəm, belə quş satsan. Bir dənə də, məndə bir dənə maya var, o başqa bazarda bir dənə də ərkəyi var. Hə? 20 manat. Hətta nömrə deyirsən? 55 787 67 53 5 manat, 10 manat, 15 5, 10, 15 7, cürbədür qiymətə. Hər qiymətə var, hə? Bir qədər fərqli qiymətlər var. Tutulmadı, iyi özgüçlandı. Onlar da var, iki dənə özgüçüm var əvvəlikdə. Birini sattım, biri qaldı. Bir kempiyonata qoşulmaq Bazar olsun, hədəs. Çox sağ ol. Deyilsin de nömrə. 055 55 624 624 7959 7959 Bazar olsun, şey. Çox sağ ol. Sağ ol. Gələcəm yavrum, dərmən. Salamu aleykum, hər kəs salamlayıram. Gününüz uğurlu olsun inşallah. Bildiyiniz kimi heyvanlarımız mütləq satırıq, quşlar üçün, toyuqlar üçün vəzi mütləq satırıq. Qiymətlər deyə 7 manata emin, kütmüşü qiymətlər 8 manata deyiləm ki 7 manata, 6 manata, mineral qabı kimi, su qabı kimi, yem qabı kimi istifadə edə bilirsiniz. Sonra 9 manata quşlara vaksin vurmaq üçün, quşlara dərman vermək üçün qabdır. 2 manata 50 qəpiyə yem qabıdır, 5 manata üzük qabıdır, 15 manata yem qabıdır, 2 manata tünəklərdir. Bir dənə çikmada rəhləri də var, qara rəngi də var, boz rəngi, yaşıl rəngi də var. Qoluqlar da 2 manatdır, onların rəhləri var, fərqli rəhləri var. 5 manata 15 santimlik yem qabıdır. Üzüklərimiz 30 qəpikdir, plastik üzüklər 10 qəpikdir, toyuq üçün üzüklər 50 qəpikdir. Üstləri də yazılır nömrəli şəkildə, belə deyək 60 qəpiyə alüminium üzüklərdir, plastiklərdə 50 qəpikdir. Üstü yazılı şəkildə 50 dənəsi, belə də 25 manat, 30 manat. Bunlar paska şəklindədir, paska şəklində atırıq. Mineralımız var qardaş, quşlara çox lazımdır. Hal-hazırda mineralın sezonu gəlir. İnşallah ki, göstərim sizlərə. Aleykum atan, 5 dənə içində kampanet var, 7 manatdır. Paskası, obşi paskası 7 manatdır. Yumurtalar 1 manatdır, bir dənəsi toyuq yumurtası, quş yumurtası falan qoymaq üçün. Quşlara getmək üçün pompalarımız var. Biləsə var 7 manata, biləsə 8 manatadır, ölçü iləndir. 050 763 41 01 nömrəsini əlaqə saxlaya bilərsiniz. Kanala abunə ol, videoları bəyənməyi unutmayaq.
Təşəkkürlər hər birinizə.